Necəsiz Nuray xanım? Yaxşıyam, çox sağ olun. Necə bir burun istəyirdiniz? Dik olmayan, burun deşikləri görünməyən, çox az göğüslü Hı -hı. bir burun istəyirdim. Çox qəşəng bir burun olub. İstədiyim kimi. Əla. Hələ şişkinliklərimiz çox-çoxdur. Bəli, Yavaş-yavaş keçəcək. Gipsimizi bugün açmışıq. Bəli. Çox qəşəng. İstədiyim kimi. Razısınız burnunuzdan? Bəli, çox razıyam. Çox sağ olun. Necə tapdınız bizi Nuray xanım? Sizi anam baxırdı Instagramda. Hı -hı. Oradan görmüşdü və onun sayəsində gəldik. Çox yaxşı ki gəlmişik. Çox sağ olun hər şey üçün. Çox razıyam. Siz sağ olun. Yəni nəfəsinizdə, gözəlliyinizdə bir damla da bizim rolumuz olubsa, nə xoş bizə. Bəli, çox sağ olun. Siz sağ olun.